Gəlmişik bazara görək, qümum məhsullarını yerli məhsullarda necə ayırd etmək olar? Elə yaxınlaşırıq satıcılardan birinə. Salam. Bax, bu almam. Bu almam. Bu təmiz qızıl əhmətdir. Bu məsələn belə xarici sortdur, ancaq bizdə əkilən meyvədir. Zəhmət olmasa hər ikisini kəsək və müqayisə edək. Kəsək. Pulunu verəcəm, narahat. Problem yoxdur. Problem yoxdur, xanım. Bu bizim yerli məhsulumuzdur, yerli meyvəmizdir. Digər isə xarici məhsuldur. Bir qədər gözləyək və müqayisəyə özümüz kənardan baxaq. Dəyərli tamaşaçılarımız, siz düşünməkdə olun. Bu müddət ərzində isə biz sizə məsələ ilə bağlı dəqiq qərar verməniz üçün başqa faktları göstərəcəyik. İstehlak bazarında apardığımız araşdırmalar nəticəsində bəli, yeni modifikasiya olunmuş məhsullara rast gəlirik. Amma ən dəhşətlisi odur ki, Azad İstehlakçılar Birliyinə üz tutduğumuzda daha dəhşətli faktların şahidi oluruq. Bir qədər müqayisə aparaq. Yerli kələm sortu və xarici toxumdan əmələ gələn digər bir kələm. Bəli, bu fərq mövcudluğu bazardakı digər məhsullarda da var. Fərqə özünüz baxın, amma məsələ bununla bitsə yaxşıdır. Hamınızın da şahidi olduğunuz kimi bazarlarda elə meyvələr var ki, sanki fantastikadır. Bax elə bu çiyələyi götürək. Siz heç ömrünüzdə çiyələk doğramısınız? Bir qədər diqqətlə baxın. Bəli, bu mənim həyatımda gördüyüm ilk faktdır. Çiyələyi doğramaq mümkündür. Bəli, bu çiyələklər xüsusi qablarda gətirir. Bazarda apardığımız araşdırmalar nəticəsində məlum oldu ki, bu çiyələklər heç də yerli məhsul deyil. Çiyələyi doğramaq əlbəttə ki olar, amma yalnız kəl halında. Bu zərif məhsulu əlimizə götürəndə hissiyatımıza şübhə edirik. Sanki əlimizdə kalçukdan düzəldilmiş hansısa əşya var. Yediyiniz qidaları müşahidə etdiyiniz və bəzən də edə bilmədiyiniz dəyişikliklər 1972-ci ildə Amerika Birləşmiş Ştatlarının Monsanto şirkətinin alimlərinin araşdırmasının nəticəsidir. Məsələn, pomidorun soyuğa davamlılığını artırmaq üçün balıq geni vurulur. 1 kiloqram toxumdan 10-15 kiloqram pomidor almaq mümkündürsə, geni dəyişdirilmiş bir ovuc toxumdan bir maşın pomidoru yetişdirmək mümkündür. Amma kəmiyyət artdıqca məhsulun keyfiyyətinin də azalması ilə yanaşı insan sağlamlığına zərərli təsirlər də ortaya çıxıb. Həmçinin yediyimiz meyvələrdə də. O geni dəyişmək artıq kənar müdaxilədir. Əlbət ki, burada demək olmaz ki, bu kənar müdaxilənin nəticəsi gələcəkdə yaxşı olacaq. Bu haqda fikir bir qədər söyləmək çətindir. Gen əgər bitkiyə daxil edilibsə, ondan sonra ifraz olunan hansısa bir fermentlər, hansısa bir maddələr insan orqanizmində xərçək yaratma riskinə malik ola bilər, yaxud da mədə bağırsaq pozulukları, xəstəlikləri yarada bilər. Məsələn, götürək, pomidora əqrəb geni vurulur, hansısa bir gen vurulur, hətta insan geni belə vurulur müəyyən, istifadə olunur. Bunun özü çox böyük bir fəsadlara gətirib çıxara bilər. Amerika alimlərinin təcrübəsinə əsasən, adi soya ilə qidalanan siçanlarda doğuşdan sonra balalarının ölümü 10% olurdusa, yeni modifikasiya edilmiş soya ilə qidalanan siçan balalarının əksəriyyəti doğuşdan sonra 3 həftə ərzində qırılır. Bu siçanların isə bədənlərində müxtəlif şişləri siz də görürsünüz. Onların üzərində aparılan tədqiqatların nəticəsi. Amma ölkəmizdə bazarlarda apardığımız araşdırmalar daha qorxunç faktları ortaya qoyur. Bazarlarda baha qiymət aldığımız salxım formasında olan pomidorlar, həsində Hollandiyanı gəlmək şimdi formalardır. F1-lərdir, bunlar sort deyil. Biz o toxumu, birləri toplayıb, gələn biz onu əksək, həmin məhsul almayacaq. Orada iyi bəcərliklər çıxacaq. Biyoloji çirklənmiş bir sahə çıxacaq. Qaydaq bir neçə ay öncə pomidorla bağlı apardığımız araşdırmaya. Bəli, faktlar üst-üstə düşür. Yeni modifikasiya edilmiş məhsulların əkildiyi sahələrin mövcudluğunu fermerlər də təsdiq edir. Məlum olur ki, Bakı ətrafı kəndlərdə yeni modifikasiya olmuş məhsulların yetişdirilməsi də həyata keçirilir. Bu sahəyə yaxın düşmək mümkün olmasa da, faktlarla bağlı şahidlər danışır. Əkirlər masalkada, masalkaya ona dərmanlar verilir. O yolla əkirlər dərilmiş formada da çox dayanır. Bizimki məsəl üçün 3 günə, 5 günə yavaş-yavaş xarab olmağa başlayır. O xarab olmur. Ərzaq məhsulları alarkən nələrə diqqət yetirməliyik ki, yeni modifikasiya olunmuş məhsulu digər yerli məhsullardan ayıra bilək? Bəli, yağların üzərində bax siz dediniz. Hansı işarəyə fikir verməlidir tamaşaçılar? Məsəl üçün burada bax bu genetik modifikasiya olunmuş maldır. T, yəni transgen. Yəni istehsalçı qeyd edib ki, bu transgendir, genetik modifikasiya olunmuş maldır. Belə malları istehlakçının seçim hüququ var. Özü istər alar, istəməz almaz. Mütəxəssislər Azərbaycan bazarında artımı müşahidə olunan genin modifikasiya edilmiş bitkilərin təbiətin mövcud tarazlığının pozduğunu bildirirlər. Bir çox inkişaf etməkdə olan dövlətlər insan orqanizmində qarşı salınmaz dəyişikliklərin meydana gətirilməsi səbəbindən genin modifikasiya edilən məhsulların ixalını ümumiyyətlə dayandırıb və elə ölkəmizdə də bu cürdür.
kanserogen maddələr həm torpaqla, həm havayla, həm suyla, həmin bu bitkilərin tərkibinə keçməklə bu qida maddələrinin tərkibində onkoloji xəstəliklər yarada bilən maddələr əmələ gətirir. Bu isə yerli məhsulumuzdur. Qaralıb. Bu da onu göstərir ki, tərkibində dəmir çoxluğu var. Xarici almada isə bu vitamini görmürük. İndi özünüz müqayisə edin. Vitamini olmayan meyvə kimə lazımdır? Dəyərli tamaşaçılarımız və mütəxəssislərimiz.